Yarımda heç bir qəpi də pulum yoxdur. Dayı, pensiya alanlarına pulum olur. Görürmü sizi? Pensiyanız görürmü? Görür. Dayı, Azərbaycanda sosial durum hansı səviyyədədir, hansı vəziyyətdədir, maddiyyat üzərindən danışıram? Bilmirəm, babalar, babalar. İnsanlar necə yaşayır? Yaxşıdır mı? İnsanların yaşamaqçısı yaxşıdır mı sosial durum? Yaxşıdır, yaxşıdır. Əladır vəziyyətləri? Lab yaxşı, sən bəram. Razısınız mı? Razıyam. Bir nə görmürdü da Azərbaycanda özünüz baxacaq, necədir vəziyyət? Sosial durum, insanların yaşayış durumu, insanların nə bilim, ümumiyyətlə sosial vəziyyət necədir? Elə də yaxşıdır. Nə üçün? Nə üçün? İş yox, güc yox. Nətər olmalı. Pulumuz azdır, inhamız azdır, Allah sağ etsin. Bir iki mənəsə burada. Bir iki mənəsə çəkdir. Niyə belə azdır? Həcəl? Niyə belə azdır? Allah min bərəkət versin. Hələ biz bax gönlə alsaq. Nə istəyirsən? Bundan artıq pul olacaq. Pensiyanız nə qədər? Pensiyanız bəs edir mi? Pensiyamız 220 manatdır. Mən pensiyadan nə razı deyiləm. Mən hökumətimizdən nə razı deyiləm. Nə bilim, bir 20-yə yaxın var. Azərbaycanda sosial durumdan razısınız mı? Yox. Nə üçün? Yaşayış deyil axı bu.